Ermənistan-Qarabağ müharibəsi zamanı Rusiya istehsalı olan ballistik İskəndər raketini Bakını vurmaq üçün istifadə edib. Lakin raket Bakı üzərində Azərbaycan ordusu tərəfindən məhv edilib. Kanal 13 Baku Posta istinadən xəbər verir ki, bu sensasiyon materialı yüksək rütbəli məmura istinadla Britaniya nəşri Middle East Eye yayımlayıb. İrəvan İskəndər ballistik raketi ilə atəşkəsdən bir neçə gün əvvəl Bakını vurmaq istəyib. Amma Azərbaycan silahlı qüvvələrində istismar olunan hava hücumunda müdafiə sistemi, daha dəqiq desək, İsrailin Barak 8 sistemi onu havada məhv edə bilib, deyə Britaniyalı məmur bildirib. Ötən il noyabrın 9-dan 10-una keçən gecə təxminən bir radələrində Bakıda dəhşətli partlayış səsləri eşidilmişdi. Sonradan məlum oldu ki, Xırdalan ərazisində nəsə baş verib. Bu barədə rəsmi açıqlama olmasa da, Xırdalanın yaşayış az olan hissəsinə nəsə düşdüyü barədə sosial şəbəkələrdə məlumat yayıldı. Hətta fotolarda paylaşılmışdı. Həmin gecə ermənilər tərəfindən Bakıya İskəndər raketinin atıldığını əks etdirən görüntülər də yayılmışdı.